Sərxan Kəramoğlunun toya 8000 dollara gedirlər. Necə olur ki, bilet alıb qayıda bilmirlər sözlərinə Şəbnəm Tovuzlu cavab verib. Toya 8000 dollara gedən yol tapıb gedəcək. Sərxan düz deyir. Çoxları toya 2000 dollara gedir deyə indi qalıblar orada. Qayıda bilmirlər. Mənim də toyum qalmışdı. Amma 5000 manat verib 2 nəfər üçün bilet aldım. Özü də bir tərəfli uçuş üçün. Toyumun qiymətini də 3 qat bahalaşdırdım. Çoxları sevinirdi ki, Şəbnəm Moskovaya gələ bilməyəcək. Toylar onlara qalacaq. Amma olmadı. Gəldim və toylarımı aparacam sözlərini qeyd edib.